Burda qardaşlar, ortaya qoyulan ikinci böyük bir məsələ var. Adamın məxloqunun yandırdığı odla Xaləqin yandırdığı od arasında fərq var. Bir odu ki, adam yandırır, qardaşlar. Bir neçə dəqiqə, bir neçə saat dərsində sönəcək. Allahın yandırdığı Cəhənnəm odu sönməyəcək qardaşlar. Sən ön odla əzab olunub cənnətə getmək hara? Allahın yandırdığı odda əzab olub əbədi ölmədən orada qalmaq hara? İki od arasında fərq var. Əgər bu dünyada qardaşım, sən çətinliklərə sinə gəlir, özünü yandırmasın. İmanın səndən, İslamın səndən, Allahın şəriətdə səndən istədiklərinin yerinə yetilməsin. Qardaşlar, bil ki, ikisindən başqası olmayacaq. Ya Allah'ın rəhməti olan cənnət olacaq, ya Allah'ın qəzəbi olan cəhənnəm olacaq. Qardaşlar, iki onun arasında yenə nə fərqə bax. Mirod Allah'ın rəhmətidir. İnsanlar dünyada yanır və cənnətə gedər. Mirod Allah'ın düşmənləri üçün hazırladığı qəzəbidir. Hansı ki, Allah öz düşmənlərini orada yandırır. Hansı ki Allah azza və cəlla düşmənlərini orada yandıra. Onun üçün yoldaşlarım, insana üz verən, insana baş verən hər hansısa bir halda başını aşağı salmasın. Sən dininlə fəxr edəcəy bir haldasan. Sən başo İslamla qaldıracaq bir haldasan. Sən üstün olan tərəfdəsən. Dünyada yansan belə. Şətirlik olsa belə. Çünki Allah öz qullarına xeyirdən başqasını səməz. Səni yandıranlar, səni odan atanlar, onlar sənsə çoxdu qardaşlar. Onlar üçün əzab var. Çünki qardaşlar, dünya mömin üçün mükafat olmaqdan çıxıb. Muhammad sallallahu alayhi və sallam sahabeləri ilə birlikdə gedərkən bir gövmün zibil atdıqları yerin yanından keçər. Orda qardaşlar halı eybəcər olan bir heyvan görür, bir boyun görür. Qulaqları balaca taqlanmış, üzü eybəcər olan bir heyvan yox. Məhəmməd sallallahu əleyhi və səlləm səhabələrə və həmin ümmətə bir dərs verməsi, bir ibrət etməsiydi. Dünyanın halının nə olduğunu, qalıcı həyatın, axirətin nə olduğunu başa salmaq istiyi. Onlara öyrətmək istəyir, bizə öyrətmək istəyir. Bizdən sonrakılara öyrətmək istəyirəm ki, uğrunla çalışdığın bu dünyaya bax, budur ha. Onun üçün çalışılmaz. Yarışanlar, qardaşlar, bir-birilə uçşanlar Allaha tərəf qaçarlar. Allaha tərəf qaçarlar, qardaşlar. Cənnəti qazanmaq üçün yarışanlar. Mömünlər bunun üçün yarışır. Bunun üçün çalışar. Vaxtını buna sərf edə. Çünki bilərsiniz ki, dünyada olduğu müddət çox azdır sənə az bir miqdar verdim. Vəllahi sən bu gün dünəndən bura gəldiyin gün 30 mı, 40 mı sən onun bir göz qırpımında keçdiyini hiss edirsən. Bundan sonrakı da sənə vədimdi. Vəllahi o da bir olacaq. Bundan sonra olacaq mı, onu da Allah bilir. Amma olacaqsa, kimə Allah yaşamaq yazıbsa, qədərində həyat varsa, o da eyni şəkildə biz bir göz qırpımında keçəcək. Onun için Allah öz mü'minin bunları için dünyanı müşafak olarak seçmedi. Allah Resulü hemen ölmüş heyvanın yanına giderek kulağından kaldırır. Ve soruşur. Sizden kim bunu bir dirhem vererek alır? Kim buna pul harcayar? Sahabeler deyir ki Allah'ın elsi. Bu hiç sağ olduğu halda gövmü yani bunun sahibi ondan istifade edemedi. Bu sağ iken hiç buna kimse bir dirhem vermezdi. ölüb leş olup meydolduqdan sonra atıldığı zibillikdə buna kim pul verər? Muhammed sallallahu əleyhi və səlləm deyir ki, "Allahi dünya Allah qatında bundan daha aşağıdır. Necə ki bu sizin gözünüzdə aşağıdır. Bu sizin gözünüzdən aşağı olmaqdan daha çox dünya Allah qatında aşağıdır. Onun üçün o aşağı olan, alçaq olan, rəzil olan dünya üçün çalışılmaz axirət üçün çalışmaq. Məsələ bu deyil, qardaşlar, biz bu sözü deyəndə bəziləri başa düşür ki, hə işləmə. Otur. Mini olmasın, ev olmasın, maşın olmasın. Olsun, qardaşım. Hər biri olsun, amma məqsəd o olmasın. Dünya üçün çalışıb axirəti unutma. Dünya üçün çalışıb axirəti unutma. Çünki bilirsənmü, bu qalan bu dünya hələ burada da olacaq. Sənin gidiş yerində sənin əməllərin qalacaq. Fahımçılar qardaşlar, Allahu Teala Quran-Kərimdə Zuhruf surəsinin 33, 34, 35-ci ayələrində Vallahi dünyanın nə qədər aşağı olmasına və əgər fitna olmasaydı insanların bir dəstə kimi hamısının kafir olma təhlükəsi olmasaydı Allahu Teala Cəllə möminlərə dünyadan heç nə verməzdi. Lakin kafirlərə bolub boluncasına verəndə. Aydın dama. Oğlumsun qardaşlar, Allahu əzə vəcəllə insanlar Allah haqqında bir zənnə düşməsinlər deyə. Şüfur ümmət olaraq bir toplum olmasınlar deyə. Bu təhlükə olmasın deyə Allahu əzə vəcəllə dünyadan möminlərə də verilə kafirlərə də verilə. Allahu əzə vəcəllə vuruş qardaşlar, vələən yekunə nəs ümmətan vahidə. İnsanlar bir deste ve tayfa olarak kafir olma tehlikesi olmasaydı. Lece'alnâ limen yekfuru birrahmâni li buyûtihim suqutan min fiddetin ve ma'âric 'aleyhim yezharûn. Üzeri haylarûn. Diyece arkadaşlar, insanlar bir dasta olarak hamsa kafir olma tehlikesi olmasaydı diye. Rahmana küfredenlere Subhanallah. Mərhəmətli Allah'a şükr edənlərin evlərinin tavanlarını tavanlar ha, gümüşdən edərdik. Tək tavanımı? Yox, qardaşım. Allah muruşu və ma'alici अलैha yəzharun. Onların çıxdığı nərdivanları, pilləkənləri belə gümüşdən edərlər. Subhanallah. Baxardın ki, səndə heç nə yoxdur. Adamın eviniz, tavanı da qızıl gümüşlə nərdivanı da. Təşbhumu: "Vəlü buyūtihim abwāban və şuraran əleyhā yettekūn." Onların evlərinin qatlarını da gümüşdən edərdir. Subhanəllah. Bütün yəni dünyanı onlara verildi. Çünki möminün mükafat alacağı yer dünya deyil. Allah dünyanı mömincə mükafat eləmir. Allah qatında alçaq olanı Allah kimünsə mükafat eləməz. Sevdiyi üçün mükafat eləməz. Allah sevdikləri üçün cənnətin qapatılıb, qardaşlar. Onun üçün Allah qatında qiyməti olmayan səy edib, Allah qatında möminlər üçün hazırlanan cənnəti tərk eləmək lazım deyil, qardaşlar. Allah cəhəcanın buruşu, tavanları gümüşdən olardı kafirlərin. Çıxdığı pilləkənləri, nərdivanları gümüşdən olardı. Qapıları gümüşdən olardı. Üzərində oturul, söykəndikləri yerləri, taxtları gümüşdən olardı qardaşlar. Və zuxrufə Və Allah cəzâl onlara digər bərbəzəkləri verərdi. Və Allah cəzâlə vuruş qardaşlar. Və in kullu zâlikə lammâ matâ'u lhayâti d-dünyâ. Bunların hər biri dünya həyatının sevincləridir. Dünya həyatında insanların ləzzət andıqlarıdır. Allah isə müttəqilər üçün bunu istəmir. Allah cəmsə ilə vurur ki, "Və axirət Rəbbinin yanında muttaqilər üçündür." Axirət isə Rəbbin yanında müttəqilər üçündür. Allahdan qorxanlar üçündür. Əlini, ayaqlarını, gözlərini, qəlbini, dilini qoruyanlar üçündür. Şirkdən, bidətdən, zəlalətdən, haramlardan Allah üçün özünü qoruyanlar üçündür. Allah azza və cəlla ən üstünlüyü seçir. Və Allah azza və cəlla öz kullarına ən üstünlüyü verir. Allah Azzavəcəllə səni Cəhənnəmdən uzaq etdi. Niyə sən özünü oda atırsan? Niyə özünü orada yandırırsan?